Sumqayıtda 2 aylık körpənin oğurlanması xəbəri hamını şoka salıbdır. Atraksiyona minmək üçün azyaşlı körpəsini müvəqqəti bir qadına verən ana sonradan həmin qadının uşaqla bərabər yoxa çıxdığını görüb. Sumqayıtda 2 aylık uşaq uğurlanıb. Sumqayıt Şəhər Polis İdarəsindən verilən məlumata görə 23 yaşlı şəhər sakini Əhmədova Aysel Şirzad qızı polisə ərzi ilə müraciət edərək bildirib ki, onun qızı Aylin Əhmədli naməlum şəraitdə yoxa çıxıb. Aysel Əhmədov ifadəsində bildirib ki, ötən gün şəhər ərazisində yerləşən Nəsimə adına parkda tanımadığı bir qadınla rastlaşıb. Həmin orta yaşlı qadının səmimiyyətinə inanan Aysel bir neçə dəqiqəlik qızını ona etibar edib. Lakin sonradan nə qadını, nə də ki uşağını tapa bilib. Hazırda Sumqayıt polisi Aysel Əhmədovun şikayəti əsasında orta yaşlı qadının axtarışlarına başlayıb. Zərər çəkən ifadəsində nə dərəcədə səmimi olub olmaması da istintakçılar tərəfindən araşdırılır. Bir neçə ay öncə Aysel Əhmədova ANTV-də yayımlanan adam içində verilişində iştirakçı kimi qatılmış və ailə problemləri ilə bağlı kömək istəmişdi. Verilişdən bir neçə gün sonra isə onun qızı dünyaya gəlmişdi.